Şagirdlərin dərs vəsaitlərinə olan marağının artırılması və informasiya texnologiyalarının səmərəli istifadəsi üçün yaradılan ən əlverişli vasitə elektron dərslik portalıdır. Hazırda portalda 231 elektron dərslik, 22 metodik vəsait və 2 sinifdən xaric material daxil olmaqla ümumilikdə 255 vəsait mövcuddur. Təhsil İnstitutunun informasiya şöbəsinin müdiri Kənan Kərimli ATV Səhər açıqlamasında bildirdi ki, hazırda məzmun və dizayn baxımından təkmilləşdirilən dərsliklərin portala yerləşdirilməsi prosesi davam edir. Yaxın müddət ərzində isə dərsliklər vizual elementlərlə zənginləşdiriləcək. Məsəl üçün, hər hansı bir dərsliyə, tutaq ki, fizika, kimya, biologiya, bunlara video görüntülər əlavə edirik mövzulara uyğun. Elektron dərslikdə şagird bu videoya baxa bilir, şəkillərə baxa bilir. Bu da təbii ki, fərdi inkişafa şərait yaratmış olur. Bundan başqa şagirdlərin hər hansı bir şəraitdə, tutaq ki, ənənəvi dərslikdən istifadə etmək imkanları məhdud olduğu bir şəraitdə şagirdin interneti varsa və ya da interneti yoxdursa belə bizim portaldakı dərsliklərdən istifadə edə bilər. Çünki bizim portaldakı dərsliklərdən həm onlayn rejimdə, həm də kitabları əvvəlcədən internet vasitəsilə yükləməklə offlayn rejimdə istifadə etmək mümkündür. Bununla yanaşı şagirdlər istədikləri hər hansı bir mövzunu sistemdə axtarışa verərək həmin mövzuya uyğun dərs materiallarını rahat tapa, dərsliklərin üzərində mövzulara uyğun qeydlər apara bilərlər. Müsahibimiz deyir ki, dərsliklər daim yenilənərək yeni vəsaitlər əlavə edilir. Hazırda biz dərsliklərin, yeniləmiş dərsliklərin portala yerləşdirilməsi istiqamətində iş görürük. Qeyd edim ki, Azərbaycan və Rus bölmələri üzrə ikinci sinifin bütün dərslikləri yenilənmişdir. Üçüncü sinif dərsliklərin isə hər iki bölmə üzrə demək olar ki, yarıdan çoxu yenilənmişdir və işlər davam edir hazırda. Azərbaycan bölməsi üzrə ikinci sinifdən 10-cu sinifə qədər dərsliklərin demək olar ki, 95-96% yerləşdirilib. Rus bölməsi isə bu faiz hardasa 75-76% təşkil edir. Qeyd edək ki, gün ərzində 10 mindən çox istifadəçi portaldan istifadə edir. Vüsalə Mustafayeva, Əziz Əzizli, ATV Səhər.